Kənd təsərrüfatı Azərbaycan iqtisadiyyatının şaxələndirilməsində aparıcı rol oynayır və bunun gələcək inkişafı region sakinlərinin iqtisadi imkanlarının artırılmasına kömək edəcək. Bu fikirləri Avropa İttifaqının ölkəmizdəki nümayəndəliyinin rəhbəri Peter Michalka səsləndirib. Aqrar Turizm İnvestisiya Forumunda çıxış edən Peter Michalkanın sözlərinə görə kənd təsərrüfatı Azərbaycanın bir çox rayonlarında əsas məşğulluq sahəsi olmaqda davam edir. O, Azərbaycanda şəhər əhalisi ilə kənd əhalisinin gəlirləri arasında fərqi, eləcə də kənd təsərrüfatı və qeyri-kənd təsərrüfatı fəaliyyətində mənfəət fərqinin olduğunu da vurğulayıb. Qeyd edək ki, Forum Avropa İttifaqının maliyyə dəstəyi ilə Avrasiya Əməkdaşlıq Fondu və Konstitusiya Araşdırmalar Fondunun birgə həyata keçirdiyi AgroVision layihəsi çərçivəsində baş tutub. Biz yerli təsərrüfat sahibləri ilə çalışdığımız üçün xoşbəxtik, xüsusilə aqrar turizm sahəsində. Qeyd edim ki, bu sahə Avropa İttifaqının bir çox ölkələrində kifayət qədər yaxşı inkişaf edib və biz bu təcrübələri bölüşməkdən məmnunluq duyuruq. Biz düşünürük ki, Azərbaycan xalqının digər ölkələrdən gələcək turistlərlə bölüşəcək çoxlu məhsulları, çoxlu dəyərləri var. Xüsusilə iqtisadi sahədə biz bunu görürük. Ona görə də bu sahəyə daha çox dəstək verməyə çalışırıq. Layihə cənub rayonlarımızda, Lənkəran, Astara, Lerik, Masallı rayonlarında icra olunur. Layihə aqrar və ekoturizmin inkişafıdır. Cənub regionda əhalinin gəlir səviyyəsini artırmaq, əlavə gəlir yerlərinin yaradılması məqsədi daşıyır. Bugünkü forumda bu layihə çərçivəsində həyata keçirilir. Forumun əsas məqsədi cənubdan olan təsərrüfat sahibləri, xidmət təminatçılarının bir növ investorlarla tanış eləməkdir.